Rusiya Xarici İşlər Nazirliyi Ukraynaya silah və hərbiçi göndərən ölkələrə xəbərdarlıq edib. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zakharova deyib. O bildirib ki, Ukraynaya silah və hərbiçi göndərən ölkələr məsuliyyət daşıyırlar. Biz bu barədə öz səfirliklərimiz vasitəsilə məlumat vermişik. Diplomatlarımız mövqeyimizi açıq şəkildə ifadə ediblər. Xatırladaq ki, fevralın 27-sində Ukrayna Prezidenti Vladimir Zelenski ölkədə Xarici Ərazi Müdafiə Legionunun yaradıldığını elan edib. Ardınca isə hərbi əməliyyatlarda iştirak etmək üçün xaricdən ölkəyə gələnlər üçün vizasız rejim tətbiq etmək qərarına gəlib.